Rusiya Ukraynanın Xarkov şəhərini atəşə tutub və nəticədə 18 nəfər yaralanıb. Bu barədə Xarkov vilayət hərbi administrasiyasının rəhbəri Oleq Sinagubov məlumat verib. Region başçısının sözlərinə görə, bugün Rusiya silahlı qüvvələri Xarkov şəhərinin yaşayış rayonuna 7 hava zərbəsi indirib. Nəticədə dinc sakinlər əziyyət çəkib. Atılan raketlərdən biri şəhərin mərkəzindəki çox mərtəbəli binaya düşüb. Ukrayna Daxili İşlər Nazirliyinin məlumatına görə, yaralılar arasında 12 yaşlı qız, o cümlədən 61 yaşlı qadın və 73 yaşlı kişi də var. Onların vəziyyəti sabit qiymətləndirilir. Lakin xəsarət alan 28 yaşlı gəncin vəziyyəti ağırdır.